Bir qız cavan olanda ona deyirlər cana, balaşka. Həmən qız qocalandan sonra ona deyirlər xalaşka. Amma həmən xalaşkanın bura heç bir dəxili yoxdur. Mən gəlinimizin xalasını məclisə dəvət edirəm. Sən gələn yollara mən qurban olum. Xoş gəlibsən, ay xala. Çox sağ ol, ay bala. Bala nədir? Mən sana patko deyiləm. Mən sana istəyirəm burada söz verim sənə. Ay xala. Ay can. Canım bir bela. Xala qurban sənə. Allah eləməsin. Onlardan da nə söz verdiyiniz üçün mən təbrik edeyim. Mən bəyimizi, gəlinimizi təbrik edirəm. Xoşbəxt olsunlar. Evli, eşikli, qəşəng remontlar olsun. Qəşəng qırqızıllar olsun. Və sənin kimi xalaşqa olsunlar. Belə, xala, sən özün... Xala deməyə dilim gəlmir, valla. Demənim, balam, de. Sən özün öylüsən, yoxsa... Bilirsən necədir? Mənə nəsə... Kişilər dözmür də. Həm niyə dözmür ki, burada nə var ki? Nə bilim, valla. Telefonunu ver, mən saçlara sən geləyəcəm. Sən? Ay Allah, xala bunun boynu yesin. Bir qırıq boyu var, əsən məni pişirmək istəyirsən. Əsəni elə həmən gecə qırıqlıyı batarım evin bir ikinci dən. Niyə ay xala, üstüm onu görüb masil eser deyirsən. Ədə. Canım üçün çox dağlar aşmışam. Hə? Canım üçün. Bax, mən yoruldum, öldüm bilmirəm, ha. Sağlın geç, mən də batarya sıxıtaran kişilərdən öləm. Yaxşı, vaxtımız azdır. Hə, qadan qalıb, hə. Xala, sən indi, nə bilim, belə gündə qolqanad açıb oynamaq, nə bilim? Nə bilim, daha gəlmişəm də toya, istəyirəm bir oynayım. Eləmi? Hə, buyur, buyur.